Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. 21 sentyabr 2020-ci il tarixinə olan məlumata görə dərs ili başlayandan bugünə dək 95 şagird və 26 işçi heyəti olmaqla 121 nəfərdə koronavirus aşkarlanıb. Həmin şagirdlərin əksəriyyəti yuxarı siniflərdə təhsil aldıqları üçün ümumi təhsil müəssisələrinə gəlməyiblər. Bu şəxslər ümumilikdə 346 nəfərlə təmasda olublar. Bu barədə Big Aza Təhsil Nazirliyindən məlumat verilib. Bugünə olan məlumata əsasən, koronavirusa yoluxma ilə əlaqədar Respublika ərazisində cəmi bir məktəbdə, Quba rayonu Qamqam kənd orta məktəbində 8 müəllimin virusa yoluxması səbəbindən əyani formada tədris dayandırılıb, distant formaya keçid edilib. Müəllimlər arasında kütləvi yoluxmanın səbəbi olaraq sosial məsafənin qorunmaması və şəxsi gigiyena vasitələrindən istifadə edilməməsi ehtimal olunur. Bakıda müəllim və şagirdlərdə koronavirusun aşkar edilməsi səbəbindən 4 sinfin fəaliyyəti distant formaya keçirilib. Ötən günlər ərzində şagirdlər arasında məktəb daxili yoluxma halına rast gəlinməyib. Qeydə alınmış yoluxmaların ailə daxili şəraitdə baş verməsi müəyyən edilib. Təhsil Nazirliyi bütün şagirdləri, valideynləri, müəllimləri və işçi heyətini sosial məsafəni qorumağa, şəxsi gigiyenik vasitələrdən mütəmadi olaraq istifadə etməyə və sanitar gigiyenik qaydalara əməl etməyə çağırır deyə məlumatda qeyd olunub.